Artıq hamımız veb səhifələrimizin DOM-una necə daxil ola və düzəlişlər edə biləcəyimizi bilirik. Bunun üçün saatlarla işləyə bilərsiz. Sadəcə istədiyiniz HTML-dən istifadə etsəsiz, buna həqiqətən ehtiyac qalar mı? İndi bütün bunları istifadəçi hadisələrinə cavab olaraq edə bilərsiz. Veb səhifələrdə JavaScripti bu qədər güclü edəndə budur. Məsələn, istifadəçi düyməni kliklədikdə cavab olaraq interaktiv slayt şouları yarada bilərsiz. İstifadəçi düymələrə bastıqda və ya qoşu nişan almaq üçün siçanı hərəkət etdirdiydə cavab verən hər cür oyunlar yarada bilərsiz. Siz formaları emal edə və istifadəçi daxil etməsini təsdiq edə, istifadəçi forma yazdığıda cavab verə bilərsiz. İstifadəçi səhifəni sürüşdürdükdə cavab olaraq sonsuz yüklənən qalereyalar yarada bilərsiz. Bütün bunlar veb səhifənizdəki hadisələri dinləməklə mümkündür. İstifadəçi bir düyməyə klikləmək kimi bəzi hərəkətlər edəcək. Brauzer daha sonra həmin düymədəki klik hadisəsini işə salır və kodunuz artıq həmin hadisə üçün qurulmuş dinləyici funksiyası kimi işə düşür. Buna görə də brauzer daha sonra dinləyici funksiyanızı çağırır. Bu da cavab olaraq istədiyiniz JavaScript-in bir hissəsidir. Bu, onun necə işlədiyinin əsas mahiyyəti idi. İndi isə mən bunu veb səhifənizdə necə kodlaşdırılmalı olduğunuzu göstərəcəm.